Ya Allah, salam hörmətli izləyicilər, hardayam? Ramanlıda. 18 sotun içində dostlar, olmayan meyvə ağacı yoxdur. Axı ağaclar çəkək, bağ bağçanı çək. Qalasına kimi. Dostlar, hər cür şərait var. 18 sotun içində quyu suyu, dövlət suyu, qazı, işığı, Burası olmayan postanlıdır. meyvə ağacı yoxdur. Təsəvvür eləyin ki, olmayan meyvə ağacı yoxdur. Qiyməti də 100 neçə min, 138 min manat. Bax belə qaraj yeri var. Orada toyuqçu saxlamaq üçün Elə oranı yeri. da götürək istəyirsən. Bağın əsas bağa üstünlük ver. 2 mərtəbəli ev. Birinci, ikinci mərtəbə arası monolit beton. Ay Dörd maşallah. otaqlı. Maşallah. Burada heyvan, Dostlar, heyvanları əsl saxlamağa kənd yer, orada həyatıdır addelin burada. damısı. Bəli, əsl kənd həyatı buradan başlayır. Ruslan, nəyə fikir verdim? Burada Hə. şeylər var, nə idi? Biberdir, badımcandır. Hamısı da yekə-yekə qəşəng gətirir torpağı, dəyərlidir. Hə, Fikir ver, maşallah olsun. qarğıdallar, semiçka, nar, zoğal. Maşallah olsun. Yəni bu bağda olmayan həqiqətən heç nə yoxdur. Bax belə ətrafını hamısını götürəxi. De, biberlərə kimi var. Maşallah hər şey var. Qiyməti də 138 min manatdır. 138 min manata bu qədər ağac, bağ, bağça Havayıdır. həqiqətən şok bir dənə rəqəmdir dostlar. İllərin əməyi. Bəli, bəli. Burada nə İllər qədər verilib. insan Bağlı. əziyyət çəkir. Sənin atan da peşəkar da bu Bəli, işdə. bəli, Bilər, bağbandır. illərin əməyi olar hə burada. Bəli, Başım bəli. çıxar. Keç salaq evi göstərək. Axı, demək inşallah daxil ol. Göstər. Geniş zal kombi sistemlə təchiz olunub. Mətbəx. Birinci mərtəbə abaya ehtiyacı var, bir də mətbəx mebelinə. Burada sanuzel. Təmirli Xeyli sanuzel. maşallah. Tam təmirlidir. Və geniş yataq otağı. Çəkdiz qaqa, ha. Gəl, bu da bizim ikinci mərtəbə. Gözəlliyə bax. Yəni ağaclara bax, maşallah. Adam qocalmaz ya burada. Bu Semska. sahibi gör nə millət üçün xeyir iş görən insandır valla. Nə qədər Bizə oksigendir. oksigen verir. Ey. Ay maşallah, evin remontuna bax hə. Gözəldir ha. Maşallah tam təmirlidir. Bu da yataq otaqlar. 138 min manat dostlar. İndiki vaxtda Monolit beton. monolit betondur. Bu qədər bağın, bağçanın içində həqiqətən də şok bir dənə rəqəmdir. Qapılara kimi Kimə bahalıdır. maraqlı olsa 050 798 98 99 bollu-bollu takibat prək yazın.